Salam, hərbinizə xoş gəldik. Biz hal-hazırda Astara rayonunun Siakök, eee, qayın kəndindəyik. Əziz qardaş, siz e, hərbi, e, yəni çağırışla e, getmisiniz döyüş bölgəsinə. Bəli, bəli. Neçəncə ildə çağırış bölgəsində? 2020-ci il. Hə. <coughs> 2020-nin may, may ayında sora bu sentyabrın 29-unda cənab prezidentimizin əmri ilə döyüş bölgəsində növbəlanırsınız. Hansı bölgədə iştirak etdiniz? Fizuli, Fizuli, Cəbrayil, bir də Hadrot. Hə, ha, Fizuli, Cəbrayil, Hadrot. İştirak etdinizsə hansı bölgədə siz döyüşən zaman yaralanmısınız? Hadrotda. Hə, ha, orada nəçi oldu sizin yara yaralandınız? Orda snayperlə. Snayper Sonra bir gülləsinə toxca, bəli bir, bəli, e, qarın boşluğunuzdan. Bəli bəli. Bir də, çanaq, bir də çanaqdan çıxdı. Çanaqdan yaralandı. Bəli bəli. Bir gün döyüşün ortasında qalmışam yaralı vəziyyətində. Ha, durudda. Bəli bəli. Ha, sonra bəs nə tördü sizin? Bir dün? bir gündən sonra təminat maşını gəldi bizə. Siz tən tənha qalmışsınız döyüşdə. Bəli bəli, dövüşünün. yaralı vəziyyətdə. Bəli hadrutta. bəli. Salıblar aşağıma ilə minəmiyat atılan yerdə elə qalmışıq elə. Prosu. Bəli, bəli. Bəs siz nə, hardan bildilər ki, siz orada? Orda dağın dağın başında döyüşürdülər, biz də aşağı salmışdılar. Ordan görürdülər bizi, bizimkiləri də. Cey bizi qoruyurdular, belə deyək. Bir sutka deməris. Bir sutka dancu. Bir sutkadan çox, e, yəni qan axı. Qan qana xarfa qalmışam. Düştüy aşağı. Bizə təminat maşını gəldi, yemək maşını dedilər, gəlir. Kamazla düşdüy şəhidlər qoyuldu, biz də şəhidlərin üstündə getdi, yer yox idi ara partılar. Aşağı bizi şey, Santarkaya. Orda Santarka harda yerləşir? Santarka e? Cəbrayılda. Hə. E, Ordan e, kamazla düşmüşük Cəbrayıla. Qaldın orda Santarkada. Harda? O yaralığın yaralan e? bir gündən çox olardı məndə e, çox yadımda deyil. Sonradan Cəbrayıl Cəbrayıl istiqamətində bizi A, saldılar. E, hə xeyr, hə. xeyr. Bizi asfalta çıxartmadılar. Dildə asfalta vururlar. Elə dağ yolu ilə nə tərcəhətdə gedirdik. Yəni onlar yadımda da biraz. Sonra ambulans gördüm. Ambulansda bir sevindim ki, yəni qurtulduq. Ambulatoriyada olunduqdan sonra sizi sonra hansısa xəstəxanaya göndətlər. O yadımda deyil. Huşunuzu bəli, bəli, onun ambulans oturandan sonra iynə vurdular, getdim öhdəmə. Hal-hazırda qəlbinizkin neçə dərpə qalır? 20-yə yaxın qəlbə var. Hal-hazırda. Hal-hazırda var, çanaq da yox, çanaq da. Çanaqlıqda. Bəli, bəli. 20-yə yaxın dərpə var. Qəlbə var, bəli. Və sonra indi həkimlər nə deyir? Həkimlər deyir ki, on çıxatsa oğulsa, yəni çıxartsaq ayağın kəsiləcək, yəni o mümkün deyil onu çıxartmaq. Çünki hamısı sinirdə tutaq da, hamısı sinirə, sinirə ocağı yaxında. Papa ninə? Xeyr, Papalinin papalini demədim, ingecivir dedim mən. 1000 keçirir. Bəli bəli. bəli, bəli. Getdim mən Dənkaran qospitalından getdim, orada mənə onu tələb elədilər. Dedilər, cətir qazidi haqqında siz mane eləyirsiniz. Şəhətlandırmaya görə, qaziliyə görə mənim, yəni maddi durumum, yəni yaxşı deyil. Həmdə cənab proqresentimizdən Mərhəman Əliyevdan. Yəni bütün xəstəxanalara laboratoriya müalicə almaq üçün müraciət qaziliyə edir. Qaziliyyəkdə. Yəni hamısı o sizdən şahidə tələb edir. Bəli, bəli, An ancaq onu. Bəli. Mən burcum olaraq əlbəttə ki, çətinlə durmaq. Yeganə verə biləcəyim odur mədə yolamışım hər bir xidmətin çıxsalıq qarşısında durmaq vatan qulluğunda vətəni qurma hər birimizin borcudur. Allahın qismətidir. Şükürə Allah'a bu 44 gün müddətində qələbə bizimdir. Yəni şəhidlərimiz, onlar şəhidlər, rəhmət eləsin. Şəhidlərimiz də oldu, yaralılarımız, qazilərimiz də oldu amma onlara şəfa versin. Yəni düzdür, bütün valideynlər, bütün Azərbaycan ana, qardaş, ata, yəni hər bir ördəsi bizim dövlətimizlə, bizim dəmdəbizlə hamında xeyirdası var da biz də onların içində. Bir gün mən də sevincən ki. Lan yəni, mənim vətəndimdə orda üstruf elib hər bir xidmətdə düzdür yaralı, məarifədir, müharibə çətindir. Çətindir, düzdür. Duan edirəm Allah təala heç bir dövlətə, heç bir millətə göstərməsin. Təəssüf ki, mərbə də şəhidlərdə onlar, yaralılarımız da onlar. Buna da məşqdir. Yenidən yen işəyəndəyəm. Allah bu şəhidlərimizə, yoldaş şəhidlərimizə rəhmət eləsin. Şəhidlər ölməz. Vətənin bə ağ qazilərimizə, dövlətalardan şəfa diləyirəm. Amin. Fəqətlə öldürəcəyəm. Məgər hözrəti İlham Ali evdə, yəni Mərhəmanlıqdan bir düzəm olacaq ki, yəni düzdür. Yaralananlar çoxdur, şəhid olanlar çoxdur. Nə olsunu, yəni qabalama bir çətindir, vaxt lazımdır. Yəni, budağa yaralı olanlar, yəni vəzifəli ağır olanlar da var. Bu dəngə böyük iğrəmlər əlmədığı üçün çox hərzət çəkirəm. Yəni bir də sənədi, məsələn, şəhadətnamə ara gedirəm. Özüm gedəm, bu şərtdə məsəl maşınla aparılan. Yəni bir zulu ilə çıxıram da. Gedəm kəstə xara çatıram. Bəyəniyirsə başa vərəm, bir gün, bir gün sabahda As alacam. Astalonun özündə soyuq kənd. Yəni, Bərcəti kəndi. 300 kilometr buradan mən Bakıya yol alışdım. Bu sözü var, qışı var, yayı var, həmin yani bunları hamsaradamışam. Nə deyirlər? Siz elə hər ayə gedəndə nə gedəndə deyirlər ki, bəs sən vətəktir, vətəkə getməliydi. Məlumsuz bilirsiz, vətəndə məndir. Ha, bəli, vətəndə. Qrupla təhsil. Bəli, mən ora getməliydi. Biz manqata göndərəcəyik kağız, şəhadətxanaya göndərəcəyik əlamba ilə amma yəni, o da o da maddi vəziyyətim gücdür deyirəm. Məscədin düzəyləmə elədiyimi eləmişəm. Məscədin necə indi bu maddi vəziyyətdə biz çat indi çəkirəm mən. Özünüzü istəmirsiniz sadəcə. Bəli, bəl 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 istəyirəm, mən bəl çat indi çəkirəm mən. Yəni o şəhər maddi təyin yəni, buna məcəlaz lazımdır, buna qida lazımdır. Mən onu elə bilmirəm, satıra bilmirəm, məcəldir. Çox çat indi çəkirəm mən. Mən oğlumla fəxr edirəm. Mənim müraciətim cənab prezidentədir. Uşağıma kömək eləsinlər buyur şərirəm. Bu gün də mən Qarabağ müharibəsi əlilləri, veteranlar və şəhidlər rəisima birləyinin Aşgəlib filialının sədri olaraq sizə minnətdaram. Çox sağ olun. Bizim üzrə də qazilərə, şəhidlərə nə yüksək diqqət göstərilir. Xüsusən icra başçısının səfəri ilə, həm məmullər tərəfindən, kənd icra nümayəndələri tərəfindən. Çox sağ olun. Qardaşımıza da şəfa diləyirəm. Sağ olun. Bizim rayonumuzun başçısı da Qəzənfər Ağayev cənabları, Firəngizxanın həmişə bu qazilərlə, bu şəhid ailələri ilə, tamadi olaraq, vaxtaşırı olaraq həmişə diqqətə saxlayıb bunları və ə, nə kimi çətinlikləri olursa, ə, əziz qardaşımızı 2 dəfə Papanli xəstəxanasına ambulator müalicə göndərmək üçün ambulans maşını, avtomobili təşkil elədi. Cənab başçımız göstəriş verdi, dərhal köməkli olundu. Çox sağ ol deyirik. Artıq Canaqan Ten ilə dünyanın öndə gələn film, serial, uşaq, idman, bəlkəsəl, əyləncə və bir çox seçmə kanallarına izləmə şansı daha rahat. 055 454 97 67. Bir toxunuşla dünyanı evinə gətirin.